xoş gördük hər birinizi. Bizə həvalə edən, qonaq kimi gəldiyimiz yer kürəsində incidən məqamlarımız çoxdur. Amma bir məqam da var ki, onlar bizim üçün hər şeydir. Sadəcə boynumuza sarılmaqları kifayət edir ki, bütün problemləri, dərdi unudaq. Bu varlıqlar uşaqlardır. Onların sağlamlığı üçün çalışırıq və yalnızca biz deyil, ölkədə Səhiyyə Nazirliyi başda olmaqla bütün həkimlərimiz və səhiyyə qurumları. Bugün təqdim edəcəyim qonaq səhiyyə sahəsində məhz uşaqlarla bağlı çox böyük uğurlara nail olub. Eyni zamanda qonağımız həyatını uşaqların sağlamlığına həsr eləməklə bərabər onların sağlamlığı üçün sosial fəaliyyətlə də məşğuldur. Fəxrlə təqdim edirəm Professor Aytən Məmmədbəyli, Azərbaycan Uşaq Nevroloqları Assosiasiyasının İctimai Birliyinin sədri, Ümumdünya Nevroloqlar Federasiyası və Epilepsiya ilə Beynəlxalq Mübarizə Liqasının Azərbaycan bölməsinin sədri, həmçinin Azərbaycan Tibb Universitetinin Nevrologiya Kafedrasının müdiri. Xoş gəlmişsiniz Aytən xanım. Çox sağ olun, çox xoş gördük. Çox böyük məmnuniyyət və fəxr hissi ilə bu titulları sadaladım. Söhbətimizin əvvəlində siz dediniz ki, bu titullar sizin üçün ən əsas olan deyil. Mən bilmək istəyirəm, o əsas olan nədir sizin üçün? Mənə elə gəlir ki, hər bir həkim üçün ən vacib, ən əsas məsələ, əsas məqsədimiz bizim yanımıza gələn pasiyentlərin sağlamlığıdır. Onların üzündə sevinç, təbəssüm gördükdə biz sevinirik. Bu bizim üçün ən vacib olan bir tituldur və buna görə də mənə elə gəlir ki, hər bir pediatr, ona görə ki, siz sadaladığınızdan əsas mənim üçün, mənim əsas peşəm, ixtisasım, bəli, mən pediatram, uşaq həkimiyəm və buna görə də bu mənim üçün çox əhəmiyyətlidir. Digərləri yan təsirlərdir, belə deyək. Əsas məsələ məhz pediatrlıqdır. Yeni il əhval ruhiyyəsindəyik. Biz daim gələn növbəti ildə möcüzələr gözləyirik. Hər şeyin daha yaxşı olacağına inanırıq. Uşaqlarımızın sağlamlığının da həmçinin. Bir pediatr kimi ən vacib 3 məqam nədir ki, uşaqlarımız sağlam olmağı üçün doğulduğu andan 3 ən vacib məqam nəyə diqqət eləməliyik? Bu bayram əsasən uşaqlıqdan da yadımızda qalıb. Çox sevindirici, çox maraqlı seyirlərlə dolu bir bayramdır. Pozitiv, hədiyəli. Bəli, hədiyəli və mən qeyd etmək istəyərdim ki, hər bir təbii ki, yeni doğmuş uşaq tələb edir qayğını, valideynlər tərəfindən çox diqqət tələb edir və vaxtı-vaxtında, xüsusən ilk bir yaşına qədər uşaq mütləq həm pediatrın yanında olmalıdır, müəyyən dövrlərdə də peşəkar uşaq nevroloqlar tərəfindən ümumi inkişafın izlənməsi çox vacibdir. Müayinə olunmalıdır. Müayinə olunmalıdır və sonradan da siz bilirsiniz ki, uşaqlar üçün ən vacib olan gün rejimi, onların yuxu vaxtların dəqiq vaxtı-vaxtında olması, onların qida rejiminə çox diqqət yetirməlidir valideynlərimiz. Baxmayaraq ki, siz bilirsiniz, indi məktəbdə o dərs problemlər, dərs yükü çoxdur. Amma buna baxmayaraq, gün rejimi və qida rejimi çox vacib bir amillərdir ki, bizim uşaqlar sağlam qalsın. Ölkəmizdə hazırda təəssüflər olsun ki, qızılcadan dünyasını dəyişən uşaqlarla bağlı neqativ xəbərlər alırıq. Ümumiyyətlə, sizin pasiyentlərin valideynləri, assosiasiyanızda mövcud olan həkimlərin pasiyentləri peyvənd vurdurmağa qarşı hazırda valideynlərdə bu boyda maarifləndirmə işi görüldükdən sonra nəsə dəyişiklik varmı? Çox sağ olun, çox gözəl qeyd etdiniz. Həqiqətən bir məqamı qeyd etmək istəyərdim ki, bu uşaq infeksiyalar, ümumiləşmiş mən deyim, qızılcada olsun, məhmərək olsun, başqa uşaq infeksiyalar, onlar qədimi zamanlardan bəllidir, tanınıb və vaxt-vaxt demək olar ki, hər il müəyyən uşaqlar bu xəstəliklə yoluxa bilir, yəni bu viruslardan yoluxa bilir. Lakin son illər bəzi valideynlər, bu da bilirsiniz, internetdə
çoxlu məqalələr var. Hansılar ki, Lancet-də gedən o yanlış məqalə, bəli, hansı ki, peyvənd autizm, peyvənd, autizm, inkişaf ləngimələri, nitq inkişafın geriləmələri, hansı ki, heç bir dəqiq olaraq elmi əsası olmayan. Yoxdur. Elmi əsası yoxdur bu məqalələr. Lakin valideynlər oxuyur və niyə görəsə son illər biz bu tendensiyanı gördük ki, valideynlər peyvəndlərdən imtina edirdilər və nəticədə biz görürük ki, adi bir qızılça bu dərəcədə çoxlu uşaqlarımızı yoluxdurub və biz uşaq nevroloqlar daha çox bu xəstəliyin, bu virusun ağırlaşmalarını görürük. Siz bilirsiniz ki, bu çox agresiv bir virusdur və mərkəzi sinir sisteminə çox mənfi təsir edir və bir sıra ağırlaşmalara gətirib çıxarır ki, onlardan bəziləri illərdən sonra yalnız özünü biruzə verəcək və ona görə də biz bu kimi infeksiyalardan çox qorxuruq. Ona görə də bəli, son aylar ki, sosial mediada çoxlu məlumatlar gedir ki, bu xəstəliklərə qarşı peyvəndlər etmək lazımdır. Mən gördüm ki, bizə müraciət edən pasiyentlərin valideynləri düşünməyə başlayıblar və hətta bəziləri gedib peyvənd uşaqlarına vurdurublar. Bu çox gözəl xəbərdir. Lazımdır ki, daha geniş bu məlumatlar, daha geniş auditoriyanı çatdırılsın, əhatə eləsin və beləliklə uşaqlarımız qurtulsun bu ağır xəstəliklərdən. Biz də Səhiyyə kanalı olaraq bütün verilişlərimizdə daim həm özümüz, həm də çalışırıq ki, həkimlərin dilindən bu deyilsin. Çünki pasiyent inandığı və güvəndiyi həkimin dilindən eşidəndə onda əminlik daha dolğun yaranır. Uşaqlarımızdan danışaq. Təbii ki, bilirsiniz siz də nəsillər adlandırılır. Z nəsli indi sonuncu nəsil gəlir və onlar əllərində telefonla doğulmuş kimidirlər. Onlar tamam başqa cür düşünürlər. Bizim həyat dəyərlərimiz onlar üçün demək olar ki, tam tərsinədir. İstər ailə qurmaqla bağlı olsun, istər digər məsələlərlə bağlı olsun və yeni gələn nəsil elə bir bizdən daha sağlamlığa meyillidir. Düzdür, telefonlarla oynayırlar və s. və ilaxır, amma məsələn, qidalarında brokoli tələb eləyərlər, kök tələb eləyərlər, belə gənclər də var. Amma eyni zamanda da yeni gələn nəsil qəribə bir şəkildə dözümsüzdür. Bunu siz də müşahidə edirsinizmi? Ağrılara olsun və yaxud da hansısa bir arzusunun vaxtında yerinə yetməməyi olsun. Bu dözümsüzlük sizcə nəyinə əlaqədardır? Dünyanın belə sürətli inkişaf eləməyidirmi? Bəli, çox düzgün vurğuladınız. Mən özüm də bu kimi halları çox tez-tez müşahidə edirəm, amma mənim şəxsi fikrimdir bu, bəlkəm tibdən də uzaq. Əgər biz öz yaşlılarımıza baxsaq, haradasa 80-ci, 90-cı illərdən olan indi böyülərə, yadımıza salırıq ki, biz çox ağır bir dövrdə doğulub, böyüyürdük. Və yoxluq, o zaman, müharibə, bəli, yoxluq, müharibə, çatışmamazlıq, valideynlərimiz daimi stres içində yaşayırlar və buna görə də bəlkəm onlar bizə belə bir rahat həyat, bəli, bəli, rahat həyat təmin edə bilmirdilər. İndi görürsünüz ki, daha ətraf mühitdə baxmayaraq ki, çətinliklər çoxdur, amma yenə də ümumi baxsaq, vəziyyət daha sakitdir və uşaqlara yəqin ki, hər hansı bir şıltaqlılarına daha çox yol açırlar, amma mən bir söz deyə bilərəm ki, çox tez-tez mənə müraciət edən pasiyentlərlə mən bu sualı müzakirə edirəm. Mən bu mövzu ətrafında danışıram. Nə mövzu ətrafında ki, lori dilində ərköyün uşaq, amma valideynlər müəyyən zamana qədər uşağını belə bir hərəkətlərinə yol veriblər. Amma müəyyən dövrdən sonra artıq dözümsüzlük yaranır və müraciət edirlər həkimə. Onda mən onlarla ətraflı söhbət edirəm və izah edirəm ki, burada tərbiyənin çatışmamazlığı kimi hallardır. Lakin və lakin, amma biz nevroloji
onları nə dərmanlarla, nə hansısa bir sakitləşdirici preparatlarla və s. idarə edə bilməyəcəyik. Burada yalnız pedagoji yanaş, düzgün pedagoji yanaşma lazımdır. Nizam intizam aşılama. Bəli. Yalnız və yalnız. Bu çox vacib məqamdır. Doktor, o Avropanın standartlarına görə deyirlər ki, uşaq 5 yaşına kimi ona hər şey icazə verir. 5 yaşından sonra ona tutalım, məşhur kitablar da var bu səhqədə yazılan. Amma 5 yaşına qədər ərkəyin olan uşağı birdən-birə necə cədvələ, doğru nə bilim, davranmağa, qrafiklə yaşamağa məcbur eləmək olar? Bu mümkündürmü? Bilirsiniz, yenə də mən öz praktikama qayıdıram. Çox sayılı pasiyentlər olub Avropa ölkələrdən. Harada ki, indi bilirsiniz, bizim tələbələrimiz, maşallah, çox yerdə, yüksək zirvələrdən səsləri gəlir. Dünyanın bir çox ölkələrdə məşhurlaşıblar. Həkim ailələrdir, başqa peşələrlə məşğuldur, sahibidirlər. Lakin, onlar təzədən müraciət ediblər bu uşaqlarla və biz görürük ki, bu yanaşma bizim uşaqlarımıza yaraşmır. Ona görə ki, adi davranma normativlərinə bu uşaqlar götürmür. Yəni, görürük ki, məsələn, 4 yaşında uşaq özünü qida qəbulu zamanı düzgün, adekvat apara bilmir. Məsələn, başqa da, özünə qulluqda, məsələn, öyrənə bilmir heç cürə. Və biz başa düşürük ki, bu yanaşma bəlkə hansısa bir uşaqlar üçün, hansısa bir ərazi üçün adekvatdır, amma bizdə olmur. Amma bizdə bu məsələ bəli, bir qədər başqadır. Ona görə də lazımdır vaxtı-vaxtında. Yəni, heç vaxtı mən qoymaram ki, məsələn, valideynlərə də heç vaxtı qəti qadağa edirəm ki, uşağa səs qaldırmaq, Allah göstərməsin, əl qaldırmaq və s. Amma sakit halda hər şeyi izah etmək lazımdır. Hansı hərəkətlər xatalıdır, hansı məsələlər, məsələn, uşaqda hansısa bir xəstəliklər, zərbələr yarada bilər. Bu çox ciddi məsələdir. Qəti şəkildə əl qaldırmaq olmaz. Qəti şəkildə əl qaldırmaq olmaz. Onun fəsadları nə ola bilər, onu deyək. Bəli, biz görürük ki, hansı ailələrdə, hətta uşağa qarşı, əl qaldırmaq əslində zorakılıq deməkdir. Hətta uşağa qarşı olmasa belə, ailə daxilində müqayişələr olduqda, səs tonu qalxanda, tez-tez hansısa məsələlərlə bağlı mübahisələr olduğu halda. Bu uşaqlarda nevrotik hallar biz görürük. Bu uşaqlarda, məsələn, davranışın pozulması, agresivlik, yuxu rejimin pozulması, gecə, məsələn, enurez, belə hallar görürük. Ümumiyyətlə, sosiumda yerini tuta bilmir. Ona görə ki, hər zaman güvənsiz özünü hiss edir. Bax, bu kimi hallar bu uşaqlarda biz müşahidə edirik. Uzun müddət genetik xəstəliklərdə, xüsusən də nadir genetik xəstəliklər sahəsində çalışmışsınız və bilmək istəyərdim ki, hazırda Azərbaycan genetikasında, gen fondunda hansı nadir xəstəliklər var, hansı dəyişikliklər var və 10-20 ildə artıq fəaliyyət göstərirsiniz. Bu 20 il fəaliyyətinizdə dəyişikliklər nəzərə çarpırmı? Çox ağırlı nöqtəmə toxundunuz. Niyə görə? Ona görə ki, siz bilirsiniz ki, illərlə, əsrlərlə, daha doğrusu bizdə, Azərbaycanda yaxın qohum evliliyi halları vardır, davam eləyirdi və indi də rast gəlinir. Çox təəssüf, çox təəssüf. Və biz hətta bəzi regional, bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən, genə yapışıb, bəli, nəsildən nəsilə ötürür. Keçir, çox təəssüf. Və məsələn, haradasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki, bu xəstəliklər çox ağırdır, proqressivləşəndir və əsasən
müalicə olunmayan və ona görə də bu diaqnozu valideynlərə danışanda, məsələn, izah eləyəndə biz nələr çəkirik həkimlər və valideynlər nə vəziyyətdə bizim otağımızı tərk edirlər. Biz heç istəməzdik bu məlumatı verək, amma məcburuq. Doktor, indi ailə qurmamışdan əvvəl dövlət qanunvericiliyinə əsasən həm qadın, həm kişi gedib Bəli. Analizlərini verir və Bəli. Qanı yoxladılar. Buna baxmayaraq yenə də təkrarlanır bütün bunlar. Çox təəssüf, nikah öncəsi yalnız bəzi xəstəliklərin skriningi keçirir. Yalnız bəzi xəstəliklərin. Amma çoxu qalır qıraqda. Və yalnız uşaq olandan sonra və bir dənə də yaralı, məsələ, yaralı məqam ondan ibarətdir ki, bəzi valideynlər vaxtında həkimə müraciət etmir. Bir uşağı tələf olur, təkrar hamilə qalır, başa düşmür ki, bu təkrarlana bilər və təkrarlanır. Bizdə ailələr var ki, siz inanmazsınız, ailənin 3 uşağı, 3-ü də ağır, nadir genetik xəstəliklə xəstə uşaqlardır. Eyni xəstəlik. Bəli, eyni xəstəlik. Bütün maarifləndirmə işlərini dayandırmamaq lazımdır. Görünür ki, bunu regionlarda daha da intensiv eləmək lazımdır ki, amma dediniz ki, bu artıq gendən genə keçir və ümid eləyək ki, əziz tamaşaçılar, ən azından yaxın çevrənizə bu informasiyanı mütləq yayın, qohum evlilikləri, sadəcə sizin nəslinizdə doğulan bir xəstə uşaq demək deyil, bu bütöv bir xalqın gen fonduna zərər verməkdir. Bunun məsuliyyətini dərk eləmək lazımdır. Sağlam xalqın mövcudluğu üçün sağlam övladlar dünyaya gətirmək lazımdır. İstəyərdim biz bir də nevroloji pozuntuları olan uşaqlara da toxunaq. Hazırda qadjetlər, mobil telefonlar və uşaqların bu, xüsusən megapolisdə böyüməsi, Bəli. Onlarda müəyyən psixoloji, nevroloji problemlər yaradır. Daha çox hansı xəstəliklərlə üzləşirsiniz? Yəqin ki, bilirsiniz, yəqin ki, biz artıq bu qadjetlərdən, bu texniki yeniliklərdən uzaq dura bilmərik. Ona görə ki, bu bizim həyatımızdır. Bəli. Siz görürsünüz ki, təhsil əksinə kitablardan uzaqlaşaraq, xüsusi planşetlərə, xüsusi elektron kitabxanalara və s. kimi məsələlərə üstünlük verilir. Lakin çox təəssüf, birinci yerdə biz də görürük, məsələn, bizim pasientlərimizdə göz xəstəlikləridir, təbii ki. Ona görə ki, uşaqlar o xüsusi işıqlanma rejimi gözləmədən, gecə, pasteldə, xüsusi bir, belə deyir, qaranlıq mühitdə və s. bu qadjetləri istifadə edir. Ancaq biz nə görürük? Göz xəstəlikləri, baş ağrıları, yorğunluq, yuxu ritmin pozulması və bu vəziyyətlərlə, bu hallarla bağlı sonraki başqa bir sıra, belə deyək, nevroloji pozuntular, fəsadlar və s. Çalışmaq lazımdır, amma bunu ancaq könüllü şəkildə uşaqla söhbət eləyəndən sonra biz uşağa izah edirik ki, siz çalışın yalnız və yalnız, məsələn, dərs vaxtı və s. bu cür istifadə edəsiniz, amma oyunlarla, belə deyək, hansısa bir vəziyyətlərlə çoxlu qadjetlərlə işləməyəsiniz, çox vaxt keçirtməyəsiniz qadjetlərlə. Neurodegenerativ xəstəliklərlə bağlı danışaq, doktor. Ölkəmizdə tez miras gəlinir, yoxsa nadirdirmi və bunun müalicələri necədir, bu barədə biraz danışaq. Əslində, çox aktual bir mövzuya toxunduz. Neurodegenerativ xəstəliklər əksəriyyəti genetik mənşəlidir, progresivləşəndir və adətən ilk olaraq, əgər biz uşaqlardan söhbət edirik, ilk olaraq uşaq sağlamda olur, erkən inkişafı tam normal olur və müəyyən yaşdan sonra vəziyyət tamamilə dəyişilir. Və bu xəstəliklərin diaqnostikası çox mürəkkəbdir. Ona görə ki, bir sıra xəstəliklərə oxşayır. İlk debütü, deməli, psixiki pozuntularla, nitq inkişafın geriliyinlə, ağır, deməli, qıc olma əleyinə dərmanlara tabə olmayan qıc olmalarla özünü bir üzə verə bilir. Lakin,
birdən-birə başlayır müəyyən yaş dövründə formasından, az tipindən formasından asılı olaraq deyənə çox vaxtı həkimlərimizi çaşdırır və uzun müddət başqa-başqa xəstəliklərin adı ilə gedir. Lakin proses hər zaman progressivləşir, proses dayanmır və hər zaman hansısa baş beyində olan hansısa strukturların tələfi, atrofiyası, kiçilməsi, neyronların tələfi və müəyyən funksiyaların itməsi. Belə gedir bu proses və getdikcə biz görürük ki, insan sonluqda udmanı da itirir və sonda tənəffüs aktı və ürəyin fəaliyyəti tamamilə dayanır. Bu onların sonu olur, bu neyrodegenerativ xəstəliklər. Hər zaman proqnozu pis olur. Onların neyrodegenerativ prosesi dayandırma gücü yoxdur. Nə bizdə, nə də dünyanın heç bir tibində mümkün deyil bu xəstəliklərin qarşısını almaq. Mübarizəsinlə bağlı nəsə görülürmü? Yəni, gələcəkdə olma ehtimalı varmı? Bəli, bu çox təəssüf. Yenə qayıdırıq bizim bundan öncəki verilişdə danışdığımız nadir genetik xəstəliklərə və mən qeyd etmək istəyirəm ki, onların içində bəzi, məsələn, lizosom toplam xəstəliklər məhz neyrodegenerativ xəstəlik kimi özünü biruzə verir. Və çox təəssüf, yenə də başa düşürük ki, bu genetik mutasiyayla bilavasitə bağlı olduğu üçün nə profilaktikası mümkündür, nə də ki, sonraki müalicəsi. Lakin bir qrup xəstəliklərin müalicəsi mövcuddur. Onların qiyməti çox bahadır. Birləşmiş Ştatlarda, Avropanın bəzi ölkələrində, Qazaxıstanda icra olunur, məsələn, Rusiyanın bəzi şəhərlərində icra olunan bir müalicələrdir və onlar prosesi dayandırma gücə malikdir. Lakin əks halda proqnoz hər zaman pistir və xəstə getdikcə funksiyalar itirə-itirə tələf olur. Çox təəssüf, amma bunun profilaktikası mümkün deyil. Həkimləri çaşdırır ifadəsi işlətdiniz. Bir anlıq düşündüm ki, bu qədər şərəfli peşədir, bu qədər məsuliyyətli peşədir həddindən artıq, üstəlik uşaqlarla ümumiyyətlə. Və həkimin uğrunda əlbəttə patientlər çox sağ ol da deyirlər həyatı boyu, minnətdar da olurlar. Hətta uşaq həkimləri ailə üzvlərimizə çevrilir. Amma kiçik bir xəta onlara bağışlanmır. Balaca bir çaşqınlıq onlara qətiyyən heç vaxt bağışlanmır və daim valideynlər tərəfindən qınağa məruz qalırlar. Doğrudan da çox ağır və şərəfli peşə sahibisiniz. Mən bilmək istəyərdim, bəs təəssüflər olsun ki, bunu qeyd edirəm. Ölkəmizdə kifayət qədər yanlış diaqnoz qoyan həkimlər, xüsusilə də pediatrlar var ki, uzun müddət müalicə alırlar uşaqlar, sonra məlum olur ki, doğru deyil, gedirlər başqa pediatr baxır və qınıyır birinci həkimi ki, bu necə ola bilər, bu dərmanı necə yaza bilər, bu mümkün deyil, bu mümkündür. Bunlarla bağlı bir mübarizə üsulunuz varmı? Xüsusilə uşaqları qorumaq üçün siz çalışırsınız birlikdə. Hansısa bir xəstəliklərlə bağlı ümumi qəbul edilən qaydalar, qanunlar, bunlarla necə davranırsınız? Mən bir məqamı da burada qeyd edeyim, yanlış diaqnozlarla bağlı. Məsələ ondadır ki, çox vaxtı bizim kodlaşmalarımız, yəni bizim xəstəlik beynəlxalq təsnifatında olan kodlar tam qane etmir bizi. Yəni, bu dünyada artıq qəbul olunan bir faktdır ki, kodlaşma bir qədər bəzi xəstəliklərin üstündən keçir və beləliklə bəzi yanlış ifadələri, yanlış diaqnozlara yol aça bilir. Bu məqam yadımızdan çıxmamalıdır, bu çox vacib məqamdır. Biz çalışırıq, biz özümüzlə işləyirik, necəsə o kodlarda bir qədər səliqə, səhman yaradaq ki, bütün xəstəliklər əhatə olunsun. Xüsusən də, bax, sonuncu tibbi suğortada zərflərdə olan xəstəliklərdə çox ciddi baxış lazım olur peşəkar mütəxəssislər tərəfindən ki, bütün bu zərflərə daxil olan xəstəliklər tam əhatə etsin bizim gördüyümüz, rast gəldiyimiz xəstəlikləri.
belə. O ki qaldı yanlış, mən belə deyərəm, mən yanlış müalicə ifadəsindən uzaqlaşıram, hər zaman uzaq dururam. Yəqin ki, mən hər zaman onu valideynlərə deyirəm, heç bir həkim istəməz ki, onun pasiyentinə bir zərrə qədər də ziyan vursun. Bəzi hallarda ola bilsin ki, həkim bilmədən, yəni burada da yenə nə çıxır ki, maarifləndirmək çox vacibdir və elə etmək lazımdır ki, ən son tibbin ən son maliyyətləri, yenilikləri və s. bizim geniş auditoriyaya çatdırılsın ki, həkimlər daimi üzərində işləsin, təzə məqalələrə, təzə bir protokollara və s. baxsın. O ki, qaldı standartizasiya, bu çox çətindir. Ona görə ki, çox vaxtı, məsələn, protokolları təqdim edirlər, amma o protokollar reallıqda yazılmalıdırlar. Mən hər zaman bunu vurğuluyuram ki, bəli, bizim tətbiq eləmək çətindir. Bizim reallığımızda yazılmalıdır, bizdə mövcud olan vəziyyətə əsasən. Yəni, haradansa, məsələn, hansısa ölkədən gətirirlər protokolu və Azərbaycan dilinə onu tərcümə edib bizə təqdim eləyəndə biz çətinliklər çəkirik. O, olmamalıdır. Bizim özümüzə aid olan... Yerli mütəxəssislər hazırlanmalıdır, deyirsiniz. Protokollar yerli mütəxəssislər tərəfindən mütləq hazırlanmalıdır, vəziyyəti hamısını nəzərə alaraq, bəli. Elə bugün səhər qızımı həkimə aparmışdım və diqqət elədim ki, həkim müayinədən çox o kodları yazmaq, damaların içini doldurmaq, yəni siz görürsünüz. Həkimdən çox buğalçır işi görür sanki orada. Bu yormur ki doktor sizi. Yəni bunu bir əncam çəkmək olmaz mı? Çox təəssüf, amma bunu biz Avropa ölkələrdə də görürük. Bu sığortanın tələbləridir. Hər yerdə, bütün dünyada da belədir. Yəni, sənədləşmə çox ciddi. Bir tərəfdən, bəli, bəlkə həkim yorulur, amma ikinci tərəfindən çox vacibdir. Ona görə ki, bu tibbi dokumentasiya səliqəli şəkildə doldurulur və sabah hər hansı bir mütəxəssis gəldikdə burada çox asanlıqla hər bir məqamı görə bilir və həkim və iki qat məsuliyyətlidir. Ona görə ki, bacısına da etibar eləmir sizə, özünüz yazırsınız. Bəli, bəli. Bu məsuliyyətli işdir. Bu məsuliyyətli. Eyb yoxdur. Yəqin ki, alışasıyıq, bəli, alışasıyıq və daha tez bunu icra edəsiniz. İctimai birlik sədrisiz və sadəcə öz təcrübənizdə deyil, həm də digər həkimlərin də təcrübələrini yəqin ki, orada bölüşürsünüz, paylaşırsınız və bilmək istəyərdim, birlik olaraq 2023-cü ildə elədiyiniz ən bu mənim uğurumdur, bu bizim qurumun uğurudur dediyiniz hansı tədbirlər təşkil etmişsiniz və nəticələrini görmüşsünüz mü? Bəli, 2023-cü ildə biz nəhayət ki, spinal əzələ atrofiya xəstəliyi, siz bilirsiniz, çox ağır bir xəstəlikdir. Biz bu xəstələrin registrini hazırlamışıq, tamamlamışıq. Eyni zamanda demək olar ki, bir neçə addım qalıb ki, artıq dövlət tərəfindən bu xəstəlik tanınıb və təminat, yəni bu həmin dərmanlar icbari tibbi sığorta tərəfindən ölkəmizə gətirilsin və bizim uşaqlarımıza paylansın. Bu mənə elə gəlir ki, ən böyük uğurumuzdur. Növbəti layihə, hansına ki artıq start verilib, bu Duchenne miyopatiyaya qarşı olan bu xəstəliklə bağlı birinci addım Azərbaycanda diaqnostikanı biz başlayırıq. Tam ödənişsiz əsas təmin olunacaq bu diaqnostikası və bunun diaqnostikası icra olunacaq Tibb Universitetdə tədris terapevtik klinikada yaxınlaşacaqlar, xüsusi şkalalarla qiymətləndiriləcəklər və tam ödənişsiz şəkildə bunların diaqnostikası aparılacaq. Və bu layihə sizin qurum tərəfindən irəli sürülüb. Bəli. Ümumiyyətlə, eyni zamanda həm də bir neçə beynəlxalq təşkilatın Azərbaycanda təmsilçisisiz, hətta sədrisiz. Beynəlxalq aləm təbii ki, bir yerdə dayanmır, elm inkişaf eləyir, texnika inkişaf eləyir. Uşaqların
İstər nevroloji, istər fiziki xəstəliklərlə bağlı yeniliklər bu qurumlar tərəfindən sizə bilik olaraq verilir. Bunların bizim yerli həkimlərə ötürülmə prosesi necə olur? Bəli, çox düzgün qeyd etdiniz. Biz Uşaq Nevroloqlar Assosiasiyası olaraq həmin qurumların bütün beynəlxalq konferanslarında, toplantılarında mütləq iştirak edirik və elə bir planımız var ki, yayda epilepsiya əleyhinə liqanın Qafqaz məktəbin Azərbaycanda keçirək. Bəzi məsələlərlə bağlı biraz burada diskussiyalar davam edir, lakin biz beləliklə biz çalışırıq bizim nevroloqlarımıza bütün son məlumatları çatdıraq. Amma o biri başqa tərəfdən biz çalışırıq bizim nevroloqlarımız, ona görə ki, bizim hal-hazırda çox sayılı, çox istedadlı cavan kadrlarımız var ki, onlar sərbəst ingilis dilində danışa bilir və onlar öz fikirlərin həmin ictimai qurumlara çatdıra bilirlər və biz çalışırıq ki, hər zaman toplantılar olanda bizim bəzi əməkdaşlarımız, assosiasiyanın bəzi məsələn əməkdaşları, üzvləri mütləq iştirak eləsin və biz çox fəxrlə deyə bilirik ki, Avropa pediatrik nevrologiyada 6 dənə məruzəmiz olub bizim Gürcüstanda, bəli, epilepsiya əleyhinə liqada bizim təmsilçilərimiz 3 nəfər iştirak edib, çox gözəl. Və beləliklə biz çalışırıq, biz də Avropaya inteqrasiya olaq. Çox təşəkkür edirəm, doktor. Sizlə söhbət eləmək doğrudan çox xüsusi bir zövq idi. Çox istəyərdim ki, Səhiyyə Televiziyasının tamaşaçılarına bu gələn yeni 2024-cü üçün təbriklərinizi və xoş sözlərinizi deyəsiniz. Və xüsusən də bizi izləyən analara övladlarınla bağlı balaca bir məsləhət də versəz, çox sevinərik. Çox sağ olun, qarşılıqlıdır. Bu yeni ildən bağlı mən hamımızı, bütün Azərbaycan xalqını təbrik edirəm. Arzu edirəm ki, bu 2024-cü ildə heç bir uşaq xəstələnməsin. Bütün valideynlər ancaq və ancaq uşaqların üzərində təbəssüm görsünlər, sevinsinlər və ancaq uşaqlarının nailiyyətləri ilə qürur hissi deməli keçirsinlər. Bəli. Çox sağ olun. Bir daha xatırladım ki, qonağımız Azərbaycan Uşaq Nevroloqları Assosiasiyasının İctimai Birliyinin sədri Professor Aytən Məmmədbəli idi. Eyni zamanda doktor Azərbaycan Tibb Universitetinin Nevrologiya kafedrasının da müdiridir və bir çox böyük nailiyyətləri var ki, ölkəmizdə ziyalı və fəxr etdiyimiz xanımlarımızdır. Mütləq verilişə baxdıqdan sonra fikirlərinizi və suallarınızı bizə yazın. Çünki çox güman ki, artıq Aytən xanımla belə tanış olduq yaxından və növbəti verilişlərimizdə də qonaq olacaq. Suallarınızı yığıb növbəti verilişdə ona ünvanlaya biləcəm. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam olun.